Qarabağ futbol sahəsində Xaymer Romero çevrilə bilmədi. Eri qayda pozulmuyor. Peri sağ üstünə ötürmə keçmir. Richard yaxşı oynadı. Cinahı dəyişmək olar. Richard baxdı sola. Ailton top gözləyirdi. Ailton. Önündə boşluq var. Ötürməsi Maqaya gəyə. Maqaya gəyə. Fırattığı top. Xaymer. Ve gol. 6. dəqiqə. Xaymer Romero. Qarabağ hesab açır. Bax, bizə bu lazım idi. Dəfələrlə izləməyə dəyər bu hücumu. İstədiyimiz, gözlədiyimiz Qarabağ bu idi. David Hill-ini bizə göstərdi rejissorumuz. Bax belə, böyük hesablı qələbə istəyir. Yazan kişilər də böyük hesablı qələbə istəyir. Təkrara baxaq. Rəqib qapçı da Rod Ferguson'da. Diqqətli izləyir. İçeride almayı da burada topu rəqibdən alır. Sol cinaha. Ailton ötürmə. Ailton ötürməsindən sonra Magayegeyi topu ileri çevirir Xaymer Romero'ya. Və Xaymer Romero Rod Ferguson'un gecikdiyi epizodda əla oldu. Yaxşı oldu ki gecikdi və Xaymer Romero topu yaxın küncə göndərir. İspanyalı futbolçu Qarabağın yeni transferi. Atladım Qarabağın bütün transferi.